Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycanda koronavirusa yoluxan daha 4 nəfər sağaldı. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda Azərbaycan Respublikasında koronavirus infeksiyasına yoluxduğu müəyyən edilmiş 4 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicə olunaraq sağalıb və evə buraxıldığı bildirilib. Hal-hazırda Azərbaycanda 23 nəfər aktiv koronavirus xəstəsinin xüsusi rejimli xəstəxanalarda həkim nəzarəti altında olduğu, onların müalicəsi ilə bağlı müvafiq tədbirlərin davam etdirildiyi qeyd olunub. Operativ qərargah isə öz növbəsində əhalini koronavirus infeksiyasının qlobal pandemiya elan olunduğunu və virusun geniş yayılma sürətini nəzərə alaraq vətəndaşları Ümumdünya Səhiyyə Təşkilatı və Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə riayət etməyə çağırıb. Türkiyə səfirliyi qarşısında Mübariz Mənsimova dəstək aksiyası keçirilib. Aksiya polis əməkdaşları tərəfindən dağıdılıb. Bugün martın 18-də Bakıda bir qrup şəxs Türkiyənin Azərbaycandakı səfirliyi qarşısında aksiya keçirib. Aksiya Palmali Şirkətlər qrupunun sahibi Mübariz Mənsimovun Türkiyədə həbs edilməsi ilə bağlı olub. Aksiya iştirakçıları Türkiyədə həbs edilən Mübariz Mənsimovu müdafiə etdiklərini bildirib. Polis əməkdaşları aksiya iştirakçılarını ərazidən uzaqlaşdırıb və polis uzaqlaşdırma səbəbini aksiyanın şəhər rəhbərliyi ilə razılaşdırılmaması ilə izah edib. Qeyd edək ki, aksiya zamanı polislər jurnalistlərə qarşı da kobud davranıb və bununla bağlı Daxili İşlər Nazirliyindən açıqlama almaq mümkün olmayıb. Martın 19-undan ölkə daxili sərnişin qatarlarının hərəkəti dayandırılacaq. Sabahdan martın 29-una qədər Bakı-Sumqayıt-Bakı və Bakı-Pirşağı-Bakı elektrik qatarları istisna olmaqla ölkə daxili sərnişin qatarlarının hərəkətinin dayandırılacağı bildirilib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumatda Bakı-Gəncə-Bakı, Bakı-Tiblis-Bakı, Bakı-Böyük-Kəsib-Bakı, Bakı-Köçərli-Balakən-Bakı, Bakı-Astara-Horadiz-Bakı sərnişin qatarları, Bakı-Yalama-Bakı, Bakı-Şirvan-Hacıqabul-Bakı elektrik qatarlarının reislərinin təxirə salınacağı bildirilib. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibliyindən verilən məlumatda, martın 18-də Bakıdan yola düşən ölkə daxili bütün qatarların gündəlik qrafika uyğun hərəkət edəcəyi, martın 18-i və 19-u bölgələrdən çıxan qatarların isə geriyə sərnişinsiz qayıdacağı bildirilib. Martın 18-dən 29-una dək olan tarixlərdə qatarlara alınan biletlər üçün ödənilən məbləğ tam şəkildə vətəndaşlara geri qaytarılacaq da qeyd edilib. Sərnişinlər isə öz növbəsində bilet satışı qaydalarına uyğun olaraq qatarın yola düşəcəyi vaxtdan əvvəl bileti qaytarıb, ödədikləri məbləği geri ala biləcəklər. Sokar Mübariz Mənsimovla bağlı məlumat yaydı. Sokar açıqlamasında Mübariz Mənsimovun Türkiyə Cümhuriyyətində hüquq mühafizə orqanları tərəfindən saxlanılmasının Sokar qrupuna qarşı London və Dubayda keçiriləcək arbitraj prosesləri ilə heç bir əlaqəsi olmadığını bildirib. Verilən açıqlamada Mübariz Mənsimovun Türkiyədə saxlanılması əksinə onun London və Dubaydakı arbitraj proseslərində iştirakını əngəlləyərək onun maliyyə öhdəliklərinin yerinə yetirilməsini gecikdirə biləcəyini 2018-ci ildən bəri Sokar tərəfindən Palmali qrupuna qarşı başladığı arbitraj prosedurlarının uzanması Sokarın maliyyə balansına, əmlak hüquqlarına və qeyri-əmlak maraqlarına mənfi təsir göstərə bilər və buna görə Sokarın kommersiya marağında olmadığı qeyd edilib. Sokar Türkiyə Cumhuriyyətinin ədliyyə sisteminin effektivliyinə inandığını bildirib və məhkəmə proseslərinə müdaxilə ehtimallarını bir mənalı şəkildə təksib edib. Koronavirus səbəbilə Bakı metrosunda hansı tədbirlər görülür və metronun fəaliyyəti də dayandırılacaqmı suallarını Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov cavablandırıb. Bəxtiyar Məmmədov metropolitenin fəaliyyətinin dayandırılması fikrinin hələ ki müzakirə olunmadığını bildirib.
O metropolitende dezinfeksiya və gündəlik profilaktik tədbirlərin ciddi nəzarət altında həyata keçirildiyini, tədris prosesində fasilə elan olunduğu üçün hazırda sərnişin sıxlığı müşahidə olunmadığını qeyd edib. Sonda isə Bəxtiyar Məmmədov Bakı metropoliteni ilə Nazirlər Kabineti yanında yaradılan operativ qərargah arasında müntəzəm və sıx şəkildə əlaqə qurmaqla müvafiq məsləhətləşmə, müzakirə və fikir mübadiləsi aparıldığını, bütün lazımi məlumatların təqdim olunduğunu, qərargahın və səlahiyyətli strukturların tapşırıq və tövsiyələrinə ciddi şəkildə əməl olunduğunu vurğulayıb. Moskvadan Bakıya ilk charter reysi ilə 84 nəfər Azərbaycan vətəndaş gətiriləcək. Martın 18-i gecə saat 12-dən etibarən Rusiya və Azərbaycan arasında gediş-gəliş məhdudlaşdırıldıqdan sonra Moskvadan Bakıya ilk charter reysi həyata keçiriləcək. Vnukov Hava Limanından Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinə məxsus Airbus 340 tipli təyyarə ilə həyata keçirilən charter reysi yalnız Azərbaycan vətəndaşlarına xidmət edəcəyi bildirilib. Təyyarə 84 Azərbaycan vətəndaşını Moskvadan Bakıya gətirəcək. Qeyd edək ki, bugün Rusiyadan Azərbaycana daha 3 charter reysinin təşkil olunması planlaşdırılır. Bu reyslər Moskvanın Domodedov və Vnukov, Sankt-Peterburqun Pulkov havalimanlarından Bakıya həyata keçiriləcəyi bildirilib. Türkiyəli müğənni və aktyor Mahsun Qırmızıgül sosial şəbəkədə etdiyi paylaşımda Mübariz Məsimova dəstək olduğunu bildirdi. Müğənni aktyor Mahsun Qırmızıgül martın 15-də Türkiyədə saxlanılan və barəsində həbs qərarı verilən Azərbaycanlı iş adamı Mübariz Mənsumov barədə sosial şəbəkədə paylaşım edib. Məşhur sənətçi rəsmi Facebook səhifəsində status yazaraq Mübariz Mənsumova dəstək olub və azadlıq diləyib. Belə ki, Mahsun Qırmızıgül paylaşımında Türkiyədə bir qəpik qazanmadan dünya dənizlərində işçi olaraq bütün qazandığını ölkəyə yatıran Azərbaycan xalqının qiymətlisi, Türkiyə sevdalısı və dostu Mübariz Mənsimovun həbs olunaraq cəzaevinə aparıldığını, 20 illik dostu olan Mübariz Mənsimovun tezliklə azadlığa qovuşmağını diləyib və sonuna qədər onun yanında olduğunu açıqlayıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.